Təhsil Nazirliyi tərəfindən elan olunan təhsildə inkişaf və innovasiyalar üzrə 3-cü qrant müsabiqəsində Sumqayıt şəhər təhsil müəssisələri müsabiqədə fəal iştirak edib və 4 ümumi təhsil müəssisəsinin təqdim etdiyi layihə dəstəklənib. Dəstəklənən layihələrdən biri də 4 nömrəli tam orta məktəbin kodlaşdırma bacarıqlarının kiçik yaşlı şagirdlərə öyrədilməsi layihəsidir. Layihəmizin məqsədi Sumqayıt şəhər məktəblərinin kodlaşma istiqamətində xüsusi biliklərinin təkmilləşməsi, informasiyalaşma prosesinin elmi təminatının və informasiya texnologiyalarının əsasının müasir təlim üsullarının hazırlanması, informatika fənninin kiçik yaşlı şagirdlərə yeni bir formada təhsil prosesinə düzgün, effektiv öyrədilməsinə nail olmaq, gələcək Azərbaycan təhsilinə yeni forma və məzmunun gətirilməsidir. Bu layihə çərçivəsində dərmi masalar təşkil edəcəyik, geniş müzakirələr olunacaq. Sumqayıt şəhər 4 nömrəli tam orta məktəbin bazasında Sumqayıt şəhər məktəblərində çalışan informatika müəllimlərinin və şagirdlərin proqramlaşdırma sahəsi üzrə avtomatik bilik və bacarıqlarının təkmilləşməsi istiqamətində mütəmadi olaraq işlər görülməsi üçün bir dəstək mərkəzi yaradılacaq. Bu mərkəzdə 5 ay ərzində layihə boyunca peşəkar təlimçilər tərəfindən 3 istiqamətdə iş aparılacaq. Sumqayıt şəhər məktəblərindən seçilmiş 300 şagird 5 təlim qrupu üzrə Java, Python proqramlaşdırma dili, alqoritm və onun əhəmiyyəti məzmunu 21 günlük təlimdə iştirakı nəzərdə tutur. Təlimin sonunda kodlaşdırma metodiki vəsaiti hazırlanmış olacaq. Bu təlim vəsaitində kodlaşdırma və proqramlaşdırma sahəsində sadə vacib biliklər haqqında bir müəllimin yaddaş kitabçası hazırlanacaq. Bu kitab Azərbaycan təhsil sistemində kodlaşdırma biliklərinin həm müəllim, həm şagirdlər üçün çox yaxşı bir təlim vəsaiti olacaq. İnformatika fənninin tədrisinin təkmilləşməsi və şagirdlərin kompüter savadlığının yüksəlməsi, onların yüksək texnoloji ixtisaslara marağın artırılması nəzərdə tutulur. Şagirdlərin informatika olimpiadalarında mövcud kodlaşma çətinliyi həll olunmuş olacaq. Müəllimlərin bu sahədə mövcud bilikləri olduqca təkmilləşəcək. Elvin Qudrətov, Şəmistan Fikrətli, İlbrus İsmayılov, Dünya TV.